Qədim və özünə məxsus tarixi olan məkanlardan biri də Qarabağlar kəndidir. Yaradılan müasir infrastruktur bu kəndin də mənzərəsini dəyişib. Qədimliklə müasirlik bir məkanda vəhdət tapıb. Əməkdaşlarımızın Qarabağlar kəndindən hazırladıqları reportajı təqdim edirik. Qarabağlar dedikdə milli dəyərlərimizin qorunub saxlandığı, iqtisadi inkişafına görə şəhərdən heç də geri qalmayan bir yaşayış məntəqəsi yada düşür. Kəngərli rayonunun mərkəzindən 7 km şimal-şərqdə yerləşən Qarabağlar kəndi qədim yurt yerlərimizdən biridir. Qədim tarixi köklərə malik olan bu kənddə əhaliyə əsas gəlir gətirən əkinçilik, maldarlıq və digər sahələrdir. Qarabağlar rayonun ən böyük kəndidir. 6000-dən çox əhalinin məskunlaşdığı bu kənddə 2 tam orta məktəb, kənd və xidmət mərkəzləri, həkim ambulatoriyası sakinlərin ixtiyarındadır. Kəndə göstərilən diqqət ilbəl artmaqdadır. Təsadüfi deyil ki, ötən ilin sonlarında bir nömrəli tam orta məktəb əsaslı şəkildə yenidən qurularaq istifadəyə verilib. Qarabağlar kəndində 2 tam orta məktəb yerləşir ki, bu 2 tam orta məktəbin hər ikisi yenidən bərpa edilmişdir. Qarabağlar kənd bir nömrəli tam orta məktəbdir. 648 yerlik məktəbdir. Həm Qarabağlar bir nömrəli, həm də 2 nömrəli tam orta məktəbləri demək ki, tam müasir üslubda təmir edilmişdir. Həmin vaxt kənd daxil yollar da abadlaşdırılıb, müasir infrastruktur tam təmin edilib. Təbii ki, bu cür qayğı dövlətin vətəndaşına verdiyi bir dəyər, qiymətdir. Onların yaxşı yaşayışına, övladlarının parlaq gələcəyinə hesablamış bu addım sakinlər tərəfindən də yüksək qiymətləndirilir. Quruculuq işləri də sözsüz ki, kənd əhalisinin, kənd sakinlərinin vəziyyətlərinin yaxşılaşmasına, kənd əhalisinin rahatlığının təmin edilməsinə yönəldilmişdir. Yeni asfalt yollar salınmışdır kəndimizdə də. Qarabağlar kəndində eyni zamanda əhalinin məşğuliyyətinin demək yaxşılaşması, əhalinin dolanışının yaxşılaşması üçün bir sıra obyektlər tikib istifadəyə verilmişdir. Kənddə olarkən yaz fəslinin gətirdiyi qayıqlardan irəli gələn işlərin şahidi olurduq. İlin bu fəslində torpağa daha sıx bağlanan kənd sakinləri əkilən hər toxumun, ağacın barını alın təri ilə əldə edirlər. Baharın gəlişi ilə kəndlilərin qayıqları dağıtıb. Onlar günəşi iş üstündə qarşılayır, yorulmadan çalışırlar. Yaxşı məhsul götürmək üçün çox işləmək, zəhmət çəkmək lazımdır. Torpaq isə səxavətlidir. Çəkilən zəhməti itirmir, əvəzini bol məhsulla verir. Bununla yanaşı kənddə müxtəlif sahibkarlıq sahələri də mövcuddur. Qarabağlarda 2 quşçuluq və 3 çörək sexi fəaliyyət göstərir. Kənddə 2009-cu ildən aslında forelli balıqçılıq təsərrüfatı da yaradılıb. Müəssisədə 7 növdə balıq yetişdirilir. Təsərrüfatda 6 nəfər də işlə təmin olunub. Qədim və bir o qədər də maraqlı tarixə malik olan Qarabağlar kəndində əsrlərin yadigarı olan bir abidə var. Qarabağlar türbəsi. 12-ci əsrin sonu, 13-cü əsrin əvvəllərində tikildiyi ehtimal olunan Qarabağlar türbəsi Əcəmi Memarlıq Məktəbinin tikililəri sırasına daxildir. Bu abidə kəndin qonaqlı qaralı olmasını şərtləndirən amillərdəndir. Muxtar Respublikanın qonaqları və turistləri bu məkana tez-tez üz tuturlar. Belə, tarixiliyi, gözəlliyi ilə seçilən yaşayış məntəqələrimizdən birinin də bu gününü sizə təqdim etdik. Bu ünsürləri özündə yaşadan digər kəndlərimizin birində görüşmək diləyi ilə. Muxtar Rzazadə, İlham Vəliyev, Xəbərlər.